Xoş gördüyünüz dinləyicilər. Deməli 7 oktyabr 2023-cü ildə Həmasın İsrailə hücumundan sonra mən bu barədə kifayət qədər videolar çəkmişəm və kifayət qədər də insanlara doğru məlumat verməyə çalışmışam. Çünki Azərbaycanda müəyyən mənada İranpərəstlər, müəyyən mənada Ruspərəstlər ki var, bu məsələyə ciddi qiymət vermirlər və yaxud da bütün verdikləri qiymət də İran tərəfdən və yaxud da Rusiya tərəfdən, Rusiya necə düşünür deyə verməkdir. Amma bu günləri Mahmud Abbasın çox vacib bir çıxışı var. Mahmud Abbas pis yaxşı İordan çayının qərb sahilində olan Batı Şəriyanın rəhbəri, Ramallah mərkəzli Batı Şəriyanın rəhbəri və 4 milyonluq faktiki olaraq 4 milyondan daha çox Fələstinin rəhbəri sayılır. Və pis yaxşı sevərik, sevmərik bundan işimiz yoxdur. Dünyada Fələstin dövlətini tanıtmaq üçün kifayət qədər işlər görüb və Fələstin tarixində bugün Avropada onlarla dövlət Fələstini müstəqil dövlət kimi tanıyıb. Və bu günləri onun çox sərt bir çıxışı var Həmasa. Ey it uşaqları, ey köpək uşaqları, uşaqları qaytarın, əsirləri qaytarın, Qəzzanı yemə çevirməyin, oradakı millətimizi qırmayın, nəhayət Qəzzanı təhvil verin Batı Şəriyə, yəni Fələstin dövləti, Fələstin xalqına. Nə qədər doğrudur, həqiqətən doğrudur. Çünki orada olan Həmas bir terror qruplaşması kimi, bir Siciliya mafiyası kimi orada olan 2,5 milyonluq Fələstin xalqına əziyyət verdi. Fələstin xalqını əsir götürərək onu bir alətə çevirdi və nəticədə Qəzza yoxa çıxdı. Çünki orada Qəzzalılar başqa heç cürə ona təzyiq etməyə və yaxud da ki, Həmasa qarşı çıxmaq imkanları yoxdur. Çünki onlar orada bir Siciliya mafiyası qruplar. Onlara qarşı çıxsan, gecə yoxa çıxacaqsan. Amma bütün bu məsələləri isə əlbəttə ki, Fələstin dövlət başçısı Abbas öz xalqını, yəni Batı Şəriyanı qoruyaraq davam elətdirə bildi. Çünki 1948-ci ildə yaranan İsrail və Fələstin dövləti yerində, bilirsiniz, Fələstin dövləti bundan imtina etdi, amma İsrail dövlətini bütün dünya tanıdı. Bu günləri Mahmud Abbas yeganə ağıllı insandır ki, artıq 70 il, 80 ildən sonra bunu görür. Və bugün o səhvi etmək istəmir. Artıq o yavaş-yavaş Fələstinin dövlətini tanıtmağa çalışır. Amma buna Qəzzada olan İranın köpəkliyini edən, Rusun köpəkliyini edənlər isə mənim məsələn bu müqavimət deyil. Bu birbaşa həqiqətən İrana və Rusiyaya köpəklik etməkdir ki, orada minlərlə insanın, minlərlə uşağın məhv olmasına gətirib çıxartdı və bu günlərdə Mahmud Abbas deyir ki, ey köpək uşaqları, qaytarın əsirləri ki, siz İsrailə şərait yaradırsınız ki, İsrail Qəzzanı məhv etsin. Niyə görə? Xatırlayırsa, mən bir neçə dəfə bu barədə danışmışam ki, İsrail bir xaos dövlətidir. İsrail 1948-ci ildən bu tərəfə xaos vəziyyəti yaradaraq öz torpaqlarını genişləndirib, ona xaos dövlətləri çox sərfəlidir. Orada hər hansı bir dövlət ağırlığı olmaması çox sərfəlidir. Bu günləri Qəzzada həqiqətən də Həmasın etdiyi elə İsrailə xidmətdir. Bunu mən əvvəldən deyirəm ki, bu da İsrailə xidmət etdi. Həqiqətən də belə oldu. Bu günləri ona xaos lazımdır. Orada bir sakitlik olarsa, orada bir dövlət ağırlığı olarsa, orada bir terrorçu qruplaşmalar olmazsa, heç vaxt İsrail dünyanın gözü qarşısında bunu eləyə bilməyəcək. Məhz o xaosdan istifadə edir. Bax, görürsünüz, Həmas var, mən gedib vururam, deyir. Bax, Həmas mənim əsirlərimi gizlədir, bax, mən ona görə onu vururam. Bax, bu mənada Mahmud Abbasın dediyi doğrudur. Yəni, bunu biz demirik. Bu günlərə Həması biz deyəndə, bunun İranın trolluğunu eləyənlər, Rusun trolluğunu eləyən, onlar müqavimət göstərir, onlar nə göstərir? Baxın, görürsünüzmü? Artıq milyonlar, mən bütün varlığımla əminəm ki, Qəzzada yaşayan Qəzzalılar belə, Qəzzada yaşayan Fələstinlilər belə Həması istəmirlər. Həqiqətən də Həmas oradan getməlidir ki, nəhayət onlar da sakit bir həyat yaşaya bilsinlər. Mahmud Abbasın apardığı bu siyasət tamamilə doğrudur. Həmas bir alətdir, İranın və Rusun proksisidir və orada olan 2 milyon, 2,5 milyon insanın evsiz, eşksiz və 60 min insanın itkin düşməsini, məhv olmasının ən böyük səbəbkarıdır. Təşəkkür edirəm.